Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Seyyad Əlizadə koronavirusa yoluxub. Axşam az haber verir ki, bu haqda prodüser Tarix Əliyev məlumat verib. O bildirib ki, sənətçinin vəziyyəti ağırdır. Əlizadə xəstəxanaya yerləşdirilib. Azərbaycan Tibb Universitetinin rektoru Gəray Gərəybəyliyə ağır itki yüz verib. Unikal Orqun məlumatına görə rektorun anası Sveta xanım koronavirustan vəfat edib. Allah rəhmət eləsin.